Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Təcili, Yaponiyanı dəhşətli tsunami belə vurdu. Yaponiyada 7,6 magnitudalı zəlzələ nəticəsində Ishikawa əyalətində 100-dən çox binaya zərər dəyib, bəziləri dağılıb. APA-nın xəbərinə görə bu barədə Yaponiya telekanalı yerli hakimiyyət orqanlarına istinadən məlumat yayıb. Ishikawa əyalətinin qonşuluğundakı Toyana əyalətində də dağıntılar var. Yaponiya Nazirlər Kabinetinin baş katibi Yosimas minimum 6 evin dağıldığını, dağıntılar altında insanların qalmasının istisna edilmədiyini bildirib. Yaponiyanın qərb sahillərini tsunami vurub. APA-nın TASA istinadən xəbərinə görə bəzi yerlərdə tsunami dalğalarının hündürlüyü 5 metrə çatır. Yayılan görüntülərdə tsunami dalğalarının gəmiləri, avtomobilləri sürüklədiyi görünür. Hələlik dağıntı və tələfat barədə məlumat verilməyib.